Ustalarla söhbət verilişində bu günlərin mobil yağının kommersiya direktoru Orxan bəy bizim qonağımızdır. Orxan bəy, salamlayırıq. Necəsiniz? Hər vaxtınız xeyir. Salam. Çox sağ olun, dəvət elədiniz, gəldiniz. İlk öncə çox sağ olun ki, dəvət elədiniz. Belə verilişlərdə iştirak etmək həqiqətən xoşdur. Xüsusən də belə professional komanda ilə bu çəkilişləri həyata keçirmək başqa bir zövqü var. Çox sağ olun. Deməli, sizə bir neçə sualımız var. Bu müştərilərin də sualı var və mən verilən suallar da var ki, niyə özün mobil yağ istifadə edirsən? Tabi izahını verə bilmədiyimə görə Orxan bəyə dəvət eləmişəm ki, sizə bütün sualları izahlı və ətraflı şəkildə izah eləsin. Orxan bəy, birinci sualımız belədir ki, Exxon Mobil və mobil yağ haqqında bizə ətraflı məlumat verəsiniz. Mobil yağların tarixi 19-cu əsrə təsadüf edir. 1866-cı ildə Vacuum Oil şirkəti adı ilə təməli qoyulur bu şirkətin. 1879-cu ildə isə Rockefeller tərəfindən qurulmuş Standard Oil Company şirkəti Vacuum Oil şirkətinin çox böyük bir hissəsini əldə edir. Ümumiyyətlə, Standard Oil Company iki yerə ayrılır vaxtı ilə o illərdə. Biri Standard Oil Company of New Jersey, o Exxon markasının, Exxon təşkilatının əcdadıdır. Eyni zamanda isə Standard Oil Company of New York, başqa cür onun qısa variantda deyirlər Soconi. O isə mobil korporasiyasının, mobil şirkətinin əcdadı sayılır. 1966-cı ildə isə artıq Vacuum Oil şirkəti tamamilə adını dəyişir və Mobile Oil Corporation adlandırmağa başlanır. Baz olaraq özü qalır. Özü qalır. Hər şey eynidir, sadəcə ad dəyişilir və 1966-cı ildə öz 100 illiyini qeyd edir artıq şirkət. Həmçinin o ildən bəri mobil markasını tanıtmağa başlayır bazara. Eyni zamanda o bir neçə il sonra isə Standard Oil Company of New Jersey, o da adını dəyişir, olur Exxon Corporation və 1999-cu ildə artıq Exxon və Mobil birləşərək Exxon Mobil Corporation yaradır və Exxon Mobil Corporation günü bugünlərim ana şirkətdir ki, hansına mobil markası, mobil yağları məxsusdur. Bizim ağlımızda olan bir sual var. Bu günlərin müştərilərin sualıdır ki, Azərbaycanda orijinal mobil yağları var. Bəs istifadəçilər bu yağların, yəni orijinal olub-olmamasını haradan bilsinlər, əgər varsa və ya var? Ümumiyyətlə, bu sual ən çox verilən suallardan biridir. Bəli, Azərbaycanda rəsmi və orijinal mobil yağları mövcuddur. Exxon Mobil şirkəti, bildiyimiz kimi mobil yağların ana şirkəti, hər ölkə üzrə, yəni ölkələrin çoxusunda özünə bir distributor təyin edir. O distributor da Azərbaycan bazarında Avtomotor Servis şirkəti, qısaca AMS olaraq biz onu hamımız tanıyırıq bu şirkəti. Bizim bazarda təəssüflər olsun ki, fərqli yollarla, fərqli şəkildə mobil yağları paylanılır, satılır və s. Biz müştərinin rahatlığı üçün, yəni artıq bir müştəri yağ alanda əmin olsun ki, bu yağ həqiqətən orijinaldır, qeydirmə deyil, bu yağa nəzarət var, bu yağın, bu markanın sahibi var deyə biz qablarımızı da göstərəcəyəm. Zəhmət olmasa. Bütün qabların üzərinə artıq rəsmi icazələri aldıqdan sonra lazım olan tərəfdaşlar, qurumlardan bu hologramı bütün məhsulların üzərinə bunu fərqləndirmə bir nişanı kimi artıq gönül rahatlığı əmin ola bilər ki, bu tam orijinal yağdır. Çox sağ olun. Deməli, nəyə diqqət eləməli yox? Mobil yağlanda mütləq üstündə qalaqram olmalıdır. Özünün üstündə AMS-in qalaqram olmuşsa, deməli, o orijinal mobil yağı deyil. Birinci bunu öyrəndik. Bəs yaxşı, Azərbaycanda olan mobil yağlar hər istehsaldır? Ümumiyyətlə, məlumat vermək istəyirdim ki, Exxon Mobil şirkətinin dünya üzrə sırf yağ istehsalatı üçün 37 dənə fabriki var. Biz məhsulları həm Türkiyədən olur gəlir, həm Fransadan, həm Almaniyadan gəlir. Bunun heç bir önəmi yoxdur, hara istehsal olunur. Çünki çox sadə bir bunun cavabı var. Xam mal zaten özəlindən gəlir. Tamamilə düzdür. Xam mal və Exxon Mobil şirkəti o 37 dənə yağ istehsal fabrikdən başqa öz neft emal zavodları var. Yağ neft emal olunur, baza yağı neft məhsullarına alınır və ya neft kimya məhsullarına baza yağı alınır, qatqılar hazırlanır və misal üçün bütün Avropa qitəsinə eyni yerdən, eyni xammal, eyni qatqılar gəlir, qarışdırılır, qablaşdırılır və artıq məhsul hazır olur. Ona görə, dediyim kimi, burada əsas məqam
hansı ölkə istehsalı deyil. Əsas məqam odur ki, orijinal məhsul olsun, hologramlı məhsul olsun. Bu artıq sizi hər hansı bir problemdən, yəni tam hər hansı problemdən sizi tamamilə qoruyur bu şəkildə deyim. Bundan başqa bir dənə əlavə eləmək istəyirəm icazə versəydiniz. ExxonMobil şirkəti mobil istehsal yağ istehsalatı üçün yağı baza yağını qıraqdan almır. Tam əksinə. O dünyada baza yağını satış edib keçirir. Fərqli çoxlu markalar var bazarda. Hamı hər kəs bunu bilir də. Amma bir zavod, iki zavod olan markalar var. Onlardan fərqli olaraq mobil öz baza yağını edir və bu baza yağını da ən üst qabaqda gedən hətta elə fabriklər var ki, markalar var ki, onlar da yaxşı markalardır. Onlara da belə təmin edir baza yağını. Başa düşdüm. Özünün qaymağında özünə saxlayır, öz istifadə edir. Ümumiyyətcə, məsələn, o Çində də fabriki var, Fransada da var, Türkiyədə də var. Bunlar yerli mal istehsal, yerli baza yağı alıb, qarışdırıb məhsul hazırlamırlar. Əlbəttə. Bunlar öz məhsulunu öz edir. Bu deyirlər A-dan Z-yə qədər şirkət inteqrasiya olunub. Bütün paketi tam olaraq özü hazırlayır və müştəriyə artıq tam idarə nəzarət altında olunan yüksək keyfiyyətli məhsul təmin edir. Orxan bəy, orada qablaşma gətirmişdiniz, o yadımdan çıxdı. O nə üçün idi o? Məsəl üçün bu analiz qabıdır. ExxonMobil şirkəti İsveçrədə və İngiltərədə üçüncü tərəf laboratoriya ilə bir anlaşma qurur. Və bütün öz rəsmi distributorlarına belə bir imkan yaradır ki, yağla bağlı, yağın analizi ilə bağlı bir bunu həyata keçirtmək, müştəriyə və yaxud hər hansı bir sual ilanında onun cavabını vermək. Misal üçün, bir avtomobildə yağ istifadə olunur, 8000 kilometrdən bir yağ dəyişilir. Sual yaranır ki, bu 10000 kilometrdən biri, 15000-dən biri dəyişilə bilərmi? Biz bunu tam şəffaf şəkildə müştərinin yanında yağı tökürük bu analiz qabına və kuryer şirkətləri ilə bunu göndərir birbaşa İsveçrənin və ya İngiltərənin laboratoriyasına. Oradan isə bizə onlayn şəkildə artıq gəlir məlumat. 32 parametr göstərilir. Bu, ola bilər yağın içindəki qatqıların vəziyyəti, ola bilər yağın çirklənməyi, ola bilər yağda hər hansı bir qatqıların, dəmir elementlərinin tapılması. Ondan başqa, ümumiyyətcə, burada bir şərh kimi məlumat verilir. ExxonMobil şirkətinin mühəndisləri tərəfindən laboratoriya analiz edir, bunu göndərir ExxonMobil'in nümayəndəsinə ki, orada şərh yazsınlar ki, avadanlığın vəziyyəti haqqında, yağın vəziyyəti haqqında bütün ətraflı məlumat, hər hansı bir önləm, hər hansı bir nəsə tədbir görmək lazımdırmı, lazım deyilmi, yağ istifadəyə yararlıdırmı, yararlı deyilmi, bütün sualları ətraflı şəkildə cavablandıra bilir. Çox sağ olun, çox vaxt azaldım, amma bir sualım da qalıb. Mobil ilə mobil birin fərqi nədir? Bu sual da çox yayılıb. Azərbaycanda mobil 1 deyə hər kəs tanınır. Əslində, düz tanınır. Biz belə ayıraq, sadə dilə desək, mobil markası var. Bu, ana markadır. Və mobil markanın alt markaları var. O, mobil 1-dir. O, mobil Super-dir. O, mobil Delvaq-dir. O, mobil DT-dir. Bu, hamısı fərqli-fərqli seriyalardır. Mobil 1, mobil bünyəsində, mobil dünyasında Flagman seriyası sayılır. Bunun da çox bəsit bir səbəbi var. Ümumiyyətcə, Porsche və Bentley avtomobilləri biz hər kəs bilirik. Və necə bir texnologiya ilə istehsal olunan avtomobilləri hamısını da bilirik. Bugünü bugünlərim, uzun illərdir ki, artıq hər avtomobil ki, zavoddan çıxır, Bentley, Porsche, bunun bu avtomobilin içində həmən ki, bildiyiniz bu mobil bir yağıdır. Və eyni bu yağı da siz avtosistemdən əldə eləyəndə rahatlıqla bilirsiniz ki, Bentley və Porsche də tökdüyü ilə yağla birə-bir eynidir. Yəni, Bentley-də fərqli bir yağdır, Porsche-də fərqli bir yağ gəlir ilk dolumda. Amma siz aldığınız fərqli yağ elə deyil. Yəni, mobil 1 bunu bəyan edir ki, birə-bir eyni yağdır və tam gönül rahatlığında bunu istifadə edə bilərsiniz. Rəsmi servisdə maşın zavoddan çıxanda üstündə olan yağlar hal-hazırda bizim satdığımız yağ, qalaqramalı. Yenə deyirəm, qalaqramalı olan yağ eyni yağdır, eyni tərkibdir, eyni şeydir. Biz həmçinin rəsmi tərəfdaşlarımızda, avtosistem başda olaraq əlbəttə ki, belə bir sertifikat da təmin edirik ki, hər zaman bu sertifikatda orijinal rəsmi tərəfdaş olduğu və orijinal məhsullar haqqında məlumat var. Və bu sertifikatın aşağısında QR kod var.
Hər zaman deyək ki, bunun saxtasıdırmı, yoxsa nə idisə, zamirəndə şübhə ola bilər. Mən özüm də şəxsən maraqlı gəlir, bu necə olan bir şeydir. Bunu skan eləyib barkodu, bizim rəsmi saytımıza, hansına ki, yenə də mobil nəzarət edir, o sayta yönləndirir və orada həqiqətən bu sertifikat orijinaldırmı, orijinal deyil, tam rahatlıqla müştərilər yoxlaya bilər. Biz indi ustalarla söhbət verilişini ustalarımızla davam edirik. Orxan bəyə çox sağ olsun, təşəkkürlərimizi bildiririk. Çox sağ olun Orxan bəyə gəldiniz, əziyyət verdiniz. Ustalarla söhbət verilişinə davam edirik. Bugünkü qonağımız kondisioner ustası Elşad usta, Fərid usta. Nə tərs olsun? Çox sağ olun. Sağ olun. Çox sağ olun, bizə vaxt ayırmışsınız, gəlmişsiniz. Müştərilərimizin bizə verdiyi sualları, hansı ki yay mövzusudur, kondisionerdir, çox problemli mövzudur. Elə adam deyir ki, elə deyib, belə adam deyir, belə deyib, o ustanın yanına getdim. Odur, budur, bu suallar oza cavab olaraq ustalarımızı çağırmışıq. Görək, bir də yox, iki usta çağırmışıq ki, tam əmin olasınız ki, kondisionerdə problem nədir, nə qarmaq lazımdır, düzgün yolu nədir, yöntəmi nədir. Bir də salamlayıram sizi, nə tərsiniz, nə var, nə yox. Çox sağ olun, Allah razı olsun. Sezona uyğun olaraq yorğunçuluq, hava isti. Allah tək şozu bol eləsin. Amin, sağ olun. Deməli, mövzumuz kondisionerdir. Burada bizim müştərilərin verdiyi suallar var, hansı ki, onları sizə yönləndiricək. Xahiş edirəm, bizə ətraflı cavab verəsiniz. İkinizin də fikri bizə çox maraqlıdır. Üst-üstə düşməyə də bilər, düşə də bilər. Keçən il kondisioner düzəltdirdi müştərimiz və deyir ki, bu il yenə düzəltdirirəm. Niyə? Yəni, bu bir dəfə düzəltdirdim, canım qutardı da, yenə təzədən xarab olmalıdır. Səbəbləri çox ola bilər. Yəni, birinci növbədə kondisionerin hərəkətə gətirən, kondisioner sistemində normasında olan bir maddə var, freon deyirlər. Yəni, qaz deyirlər çox adamlar, əslində adı freondur. Bunların markası çoxdur, 134 və 1234, yeni nəsil olan freonlar. Bu sistemdə freonlar az olanda kondisioner sıradan çıxır. Və niyə sıradan çıxır? Öncəliklə gətirəndə maşını yanımıza əvvəlcə yoxlayırıq ki, görə sistemdə sızıntı var yoxsa yox. Sızıntı olduğu halda, əgər yenidən ora freon əlavə olunursa, vurulursa, bunun heç bir effekti olmayacaq. Yenidən 10 gün sonra da ola bilər, 1 ay sonra da ola bilər, gələn ildə yenə təzədən ustaya yaxınlaşacaqlar ki, bu yenə işləmir. Ona görə də bəli, bəli, ona görə də birinci növbədə problemi həll etmək lazımdır, sonra freon vurmaq lazımdır maşına. O problemi də həll etmək üçün ilk növbədə sızıntını yoxlamaq lazımdır, sistemi yoxlamaq lazımdır, kompresorun təzyiqi yaxşıdırmı, pisdirmi. Bu sızıntını tapandan sonra, düzəldəndən sonra freonu vurub rahatlıqla, illərlə maşını idarə eləmək olar. Deməli, düzgün usta yanına getməlisiniz olsun ki, birinci buradan başlayır. Usta sizi yola verməsin və işin profesional olsun ki, freon buraxırsa, buraxmırsa onu aşağı eləyib, sonra sizin maşına qaz vursun və sonra sizi yola salsın. Allana bilərsiniz, düzgün usta seçin. Yaxşı, Elşad usta, kondisioner olmayan maşınlara kondisioner qoymaq nə dərəcədə düzgündür və ya olarmı, olmazmı? O demək deyil, kondisioneri yoxdursa, buna kondisioner qoymaq düzgün deyil. Yəni, baxmaq lazımdır. Necə? Yəni, kondisioner yerlərin qoyursa, turbalarının, radiatorunun, ilk növbədə yəni, motor sisteminə baxmaq lazımdır. Kondisioner qoşularkən motoru gücə salır. Yəni, bu gücə salmaq da bəzi müştərilər sual verir ki, kondisioneri qoşanda nə qədər benzin artıq yandırır, düzgündürmü, düzgün deyilmi? Yəni, bunu zavod hesablayır. Adi, yəni, götürək vazlardan, 2107-lərdən. Yəni, ona qoyursan, görürsən ki, effekt o deyil. Niyə? Çünki gücü çatmır, çatdırmır. Motor zəifdir. Motor zəifdir. Belə, məsəl üçün, Alman maşınlarından götürək. Elə çeşqalar var ki, yəni W200 kuzalar. Kondisioneri yoxdur. Amma qoyursan, effekti də əla alırsan. Yəni, bu o deməkdir ki, yəni, sırf zavod və mühəndis məsləhəti. Yəni, nə hə, nə yox. Yəni, ola da bilər, radiator dəyişmirlər. Su radiatoru olduğu kimi qalır. Zavoddan çıxanda kondisionersiz hesablanmış maşın üçün antifriz radiatoru qoyurlar. Bizim də sağ olsun, bəzi ustalarımız ilə kondisioneri quraşdırır, həmən kiçik ölçüdə olan radiator üstündə qalır. Artıq antifriz başlayır sistemdə qızmağa. Mütləq şəkildə antifriz ədədini də böyütmək lazımdır. Hamısı hesablanır bir şeydir. Bəli, 100 var. Deməli, nə qədər nə oluyor? Usta ilə məsləhət eləməli yox və
orada təkcə bir dənə maşına kondisioner qoydum yox. Su radiatoruna, su sisteminə də baxmalı yox ki, maşın qızdırıb qızdırmamağı da ola bilər. Yəni kompressor maşına qoşulanda kondisionerin kompressoru maşını gücə salır. Bu maşın o temperatura, o naqruzkaya, o gücə dözürsə, yəni bu ustalar təyin eləyir, onda maşına kondisioner qoyula bilər. Mən nə maşını sürürəm, fərqi yoxdur, çeşka sürürəm və ya vaz sürürəm, fərqi yoxdur, modelindən asılı olmayaraq. Maşın gücü çatmırsa, yəni onun boş-boşuna kompressor qoymağa mənası yoxdur, kondisioner qoymağa mənası yoxdur. Bəli. O zaten effekt verir. Kondisioner sistemində necə qorumalıyıq biz? Bəzi maşınların kondisioner sistemində, yəni illərə görə də, yəni 2010-cu ildən bu tərəfə olan maşınların Koreya maşınlarında ən çox daha aşağı yəni. Kondisioner daha yox, 2010-dan sonrakı modellərdə kondisioner sistemi kompressorların bir çoxu elektron buraxılıb. Elektron kompressor. Elektron kompressorlar ondakı yüksək sürətdə kondisioner içərini çox soyutdu, bir söndürüm, biraz sonra bir də yandırım. Belə olan halda kompressor avtomatik sıradan çıxacaq. Çünki dövr sayı yüksək olduğuna görə və anidən kondisioneri qoşduğumuza görə həmən təzyiqi çatdıra bilmir və ya şkifi dağıdır və yaxud da qabaq porşunu dağıdır və yaxud da klapan sıradan çıxardır elektron olduğuna görə. Amma köhnə maşınlarda, məsələn üçün 2010-a qədər olan maşınlarda belə bir problemlə az rastlaşırıq. Və ikinci bir problem, kondisioneri necə qoruyaq məsələsi. Bir maşında və yaxud motor açılıb və yaxud da radiator çıxardıblar qəzadan sonra filan. İçindəki friyon qaz axıb gedib. Gəlirlər ustaya yaxınlaşırlar ki, bəs buna bir dənə friyon vurun, yoxlayın friyon vurun, bəs mən düşünürüm. Həmən prosesdən əvvəl mütləq şəkildə sistemə yağ vurulmalıdır. Yəni friyonun öz yağı var. Friyon, yəni. 134 markalı ya və yaxud da 12-34 markalı friyonun özünə aid olan, öz xüsusiyyətinə aid olan yağı var. O yağ vurulmadığı halda kompressor yağsız işləyir. O demək deyil, mütləq şəkildə maşın qəza olmalı. Xeyr, sızıntı da ola bilər maşında və yağla bir yerdə friyon da axıb gedə bilər. O andan sonra mütləq şəkildə yağ vurulub, sonra friyon vurulmalıdır maşına. Bu da kompressor sıradan çıxardır. Sıradan çıxartdığı halda nə olur? Bütün sistem olur dəmir qırıntılar deyə, struşka deyə, nəsə belə bir şey yaranır bütün sistemdə. Bir 50 qram və yaxud da 70 qram yağa görə külli miqdarda insanlar xərcə düşürlər və kondisioner sıradan çıxır. Buna mütləq diqqət eləmək lazımdır. Ayrı-ayrılıqda hər əvizə bir sualım var. Hansı friyon yağından istifadə edirsiniz? İki marka saydınız və onlar hara istehsaldır? Maşına görə mi dəyişir o marka, yoxsa necə? R134A deyilən, yəni Fərad usta dediyi kimi friyondur. O friyonun özünə görə yəni yağları var. Onun da istehsalı hər yer ola bilər. Türkiyə ola bilər, Kitay ola bilər, fərqli-fərqli gəlir. Siz hansından istifadə edirsiniz, siz hansından istifadə edirsiniz? Əslində, o sadaladığımız friyon və 12-34 və 134, 12-34 yağı friyonu yeni nəsil friyon sayılır. 2016-dan sonra istehsal olan maşınlarda ekoloji cəhətdən azon qatını dağıtmadığı üçün onu buraxılışa veriblər. Amma çox bahadır qiyməti. Yəni, 2020-22 olan maşınlar belə çox baha olduğuna görə o friyonu istifadə edəmirlər. Hətta. Amma əslində daha tövsiyə olan odur. Hər maşının özünə uyğun friyonu vurulması daha məsləhət. Amma pul baxımından, məbləğ baxımından baha olduğuna görə bu 134 olan friyonu, adi maşınlara gedən friyonu həmən sistemdəki olan yağla birlikdə vurub, yenidən bu friyonu vururuq maşınlara necə lazım da işləyir. Yəni, bugünə kimi heç bir problem yaratmayıb. Sadəcə zavodun buraxdığı, insanlara düşündüyü üçün olan friyondur. O da çox qiyməti bahadır. Siz içindən istifadə edirsiniz. Bəli. Tələblərə uyğun. Maşının deməli friyon bazasına uyğun, kondisioner sisteminə uyğun. Yəni onu siz seçmirsiniz. Hər maşın modelinə uyğun. Bəli. Deməli özünün yağı var və o vurulmalıdır. İstəyə görə bu vurula bilməz. Hər maşının özünün standartları var. İndiki hamı büdcəni güdür, istər-istəməz maddi sıxıntıya görə, vəziyyətə görə hamı da büdcürdür, başa düşmək lazımdır. Çox adam kompressor yaşadı olsa yığdırmaq da istəyir, elə adam da var, dəyişir. Mən olsam dəyişərəm, mən öz maşımı. Amma siz hansını tövsiyə görürsünüz? Qardaş, bu verdiyiniz sual əslində, yəni bir, necə deyim, yəni məşhur bir sualdır əslində. Baxır, yəni kompressorun nəyi və harası xarabdır. Yəni bunların özü bir şərtdir. Məsəl üçün gəlir, deyirlər ki, qardaş, mən maşını xoddu yanda getmişəm motoristə, qulaq astırmışam, deyiblər ki, kompressorunda səs var.
gəlirlər, baxıram mən ki, kompresorun səsi və yaxud da şqiftdədirmi, yoxsa içindədirmi? Sual olunur. Sən kondisioneri maşını xodlayanda mı o səs gəlir, yoxsa kondisioneri qoşanda? Əgər xodlayanda olursa, şqiftdir. Yəni, o şqif elə bir şeydir ki, yəni fərqli-fərqli maşınlarda, elektronlarda, qabaq ebansitdə gəlir, sadələrdə dəmir olur, içində patemnik var. O patemniki dəyişirsən, aradan qalxır. Yəni, mən sizə sual verim, bir patemnikə görə kompresor dəyişərsinizmi? Əlbəttə ki, yox. Yəni, bəli, dəyişmərəm, amma biz kompresorun içində olan problem... Kompresorun içində olan problem, bəzi ustalarımız var, yığır, qaranti verir 3 gün. 3 gündən sonra gedirsən, deyirlər ki, 3 gün mən sənə qaranti vermişdim. Ona görə də yəni, bu elə bir mövzudur ki, mən şəxsən usta olaraq kompresorun əgər içindən səs gələrsə, zaknitdirsə, sistem qaradırsa, yəni şərt odur ki, yəni kompresor dəyişilsin. Deməli, mən sual düzgün vermədim. Əslində, kompresorun içində olan problemdə kompresorun dəyişilməyini tövsiyə edirsiniz. Eyni fikirdə siz fərqlisiniz. Kompresor məncə də dəyişməlidir. İçində əlbəttə şqif, yəni çıxır tərəsi qoyulur, çöldə olan bir şeydir. Amma kompresorun içində məncə problem varsa, yığılmaqla düzəlməməlidir o. Mənim şəxsi fikrimdir, ustalar da bunu təsdiqləyir. Fərd usta, mən çox xoşlayıram kondisioneri. İstidir, yəni səhətimdən bağlı çox istə dayana bilmirəm, dözə bilmirəm. Dizel maşını sürürəm və kondisioneri yerində çox işlədirəm. Bu mənim sırf özümün sualı, yəni bu müştərilər verilən tərəfindən sual deyil, öz sualımdır. Yerində çox işlədirəm. Hətta dizeldir, az yanacaq sərf eləyir deyə çalışıram ki, yəni söndürməyim maşını. Yerində işlətmək kompresora ziyandırmı? Əlbəttə ki, ziyan. Eyni bu sualın cavabı bu günləri bir Tucson yaxınlaşmışdı. Bəli. Bazar günü gedib maşın bazarına müştəri gözləyirmiş maşında. 4 saat maşını dayanmadan işlədib, oturub maşının içində. Bir də zəng elədi mənə ki, bəs maşının qabağından tüstü çıxır. Tüstü çıxır, kondisionerdə dayandı. Gətirib gəlib kompresor, baxmışıq ki, kompresorun qabaq səsi tamamilə əriyib. Yəni, məsələ nədir? Dizel motorlar birisi də çox qızır. Bəli. Çox qızdığına görə, o arxasında da bir dənə elektro ventilyator var. O başlayır, 2 dənə radiatoru soyur, hətta 3 dənə radiatoru soyudur. Hələ bir dənə yağ radiatorun gəlsə üstündə qarabqanı, 4 dənə radiatoru soyudur məsələn, həmən orada soyuma getməlidir. Normal soyuda bilmədiyi üçün, həmən o təzik şlangı deyək də, çox qızdığı üçün, kompresor çox qızdığı üçün, hətta onun patemnikin, şqifin içindəki patemnikin yağı belə qızıb töküldüyü üçün, o dərəcə qızır. Şqif dağılır. Və dağıldığı üçün nə edir? Sıradan, eyni sırada fırlanmadığına görə sağ-sol, sağ-sol maqneti də yandıra bilir və qabaq hissəsində olan bir rezin hissə var. Pırjım deyirik kompresor. Onu da yandıra bilir. Ondan sonra tamamilə kompresor sıradan çıxır. Hətta şlang da partlaya bilər. Təzik şlangı. Radiatordan kompresora gələn. Ona görə də dizel motorlarda ümumiyyətlə yerində çox işlətməyə kondisioneri. 5 dəqiqə olar məsələn, kimisə gözləyirsə. Amma saatlarla kondisioneri qoşun, gözlüyün qətiyyən məsləhətdir, qətiyyən. Heç tövsiyə görmürsünüz. Əlbəttə ki. Mən çox yerində işlədirdim, yəni bu qulağıma sırğı oldu, işlətməmək lazım imiş. Dizel maşınlarda daha çox temperatur olduğuna görə, motor daha dizel maşından işləmə prinsipi tamam ayrıdır. Onlar partlamayla, yəni alışmayla, partlamayla işlədiyinə görə onlarda temperatur daha çox olur. Bunu da bilmirdim, çox sağ olun. Eşad usta, kondisioneri nə xarab eləyir ümumiyyətlə, yəni kondisioneri xarab eləyən səbəb nədir? Sürücü məsuliyyətsizliyi. Necə? Yəni, qaz, deyək ki, Hyundai markalı avtomobilə 500 qram qaz gedir, illərlə işlədib, sızıntı olub, keçən ildən bu ilə nisbətən ya zəif vurur, ya yaxşı vurur, amma onu özü bilə bilmir. Onu kondisioner aparatı, stint yəni müəyyən edir ki, yəni bunun həqiqətən içində qaz azdır. Çıxır 500 qram məsəl üçün maşına qaz gedir, çəkilib içindən çıxıb 200 qram. Bu 300 qram sənin itkindir. Bu itkinin içində də yağ da gedir, freon da gedir. Yəni, bu fəsadlar kompresoru sıradan çıxardır. Çalışın, yəni, vaxtı-vaxtında kondisionerin, yəni, sezonun əvvəlində hər zaman yoxlatdırın. Hər zaman, yəni, sezonun əvvəlində. Ən azından qazın miqdarını bilin, yağın vaxtı-vaxtında vurulsun, yəni, bu qədər. Yəni, maşında düzgün qulluq eləmək lazımdır. Əşi, maşındır da soyuq vurur deyib olmaz. Yəni, maşına qulluq eləmək lazımdır. Əlavə xərcə düşməmək üçün bir yarım saat, 15 dəqiqə vaxt ayırırsınız, yoxladırsınız. Nə olsun ki, işləyir? O demək deyil ki, yəni, mükəmməldir. Ola bilər, sürdüyümüz maşında nəqliyyatdır, onun ağzı yoxdur, danışanmır, deyənmir ki, mənim qazım azdır, qardaş, getmə qaz var, onu deyənmir. Görə,
yaxınlaşmalı yox, siz də yoxlamalısınız, həm sızıntını, həm içindəki yağı. Əlbəttə ki. Yaxşı, Eşad usta, dediniz ki, hər maşına özün qramına uyğun firyon gedir. Məsəl üçün, deyiniz, Hyundai-ya 500 qram gedir. Yəni, bu standartdır, BMW-yə də 500 qram gedir, Mercedes-ə də. Hər maşının özünə görə ayrı-ayrılıqda, yəni, firyon tutumu var. Elə maşın var ki, 810 gedir, elə maşın var, 1 kilo gedir. Məsəl üçün, Çeşka 200, 3 kuzalara 202, 850, 4 gözə 1 kilo. Yəni, ustalara da burdan yəni səslənirəm ki, çalışın, yəni hər maşının özünə görə tutumunu bilin. 500 qramlıq maşına, yəni 750 vursan, ya kompresor yandıracaqsan, ya da bu necə işləsin. Abratını klapandan bu qazı çıxartmalı üçün. Qızışma çox gedir, kompresor yaşlayır, işləmir. Yəni, belə səbəblərdən kompresor sıradan çıxır. Bu üstəşən 200 qram tutur. Mən bunları tək 400 qram taşə bilərəm. Deməli, haradansa daşacaq, vuracaq, partlayacaq, sıradan çıxacaq. Gedir, əslində qardaş gedir. Yəni, yanıma yəni, müştəri gəlib. Qardaş, yəni, ünvan demirəm. Filan yerdən gəlmişəm, düzətdirmişəm, gəlib baxıram. Qardaş, 500 qram maşına vaz gedir. Çəkmişəm, içindən 1 kilo qat çıxıb. Yəni, sən bunu vurursan, gedir. Aha, vurur, 2 kilo gedir. Da gedir. Amma iş prinsipindən söhbət gedir. Yəni, o işləyə bilməz həyatı bu. Hə, sistem tutmağını ola bilər tutur, amma onun ehtiyacı olan nə qədərdirsə, o qədər töşməlisə, orada dövüyən düzgün olmaq üçün. Eşad usta deyir kimi, siz də təsdiq edirsiniz ki, təzə kompresor məsləhəti, Fərd usta. Allah, amin. Amma bir müştərimiz də bizim yanımıza, avtosistemi ikinci dəfə yaxınlaşır ki, mən daha bezdim. Kompresor üç dəfə almaq nə deməkdir? Biz də ona tövsiyə görürük ki, ustavı dəyiş. Yəni, çünki, deməli, üç dəfə siz kompresor alırsınızsa, ustava problem var, kompresorda problem yoxdur. Bu kompresor işləyən bir kompresordur, işləyən bir hissədirsə, bir dəfə qoyursunuz, düzgün ustanovka olunursa, deməli, bunda başqa bir problem ola bilməz. Hə, işləmirsə, yəni, okey, bu məhsulun problemidir. Amma o demək deyil ki, yəni, bizim satdığımız məhsuludur. Xeyr. Bu sualım belədir ki, həmin müştərinin sualıdır ki, mən niyə tez-tez kompresor dəyişirəm? Bir dəfə qoydum, 10 gündən bir də yandı, sonra 15 gündən bir də yandı. Bu problemi kompresordadırmı, ustadadırmı? Klasik bir problemdir, klasik sualdır. Hər gün bu sual telefonda olsun, canlı olsun. Bəlkə bir 20-30 dəfə mənə sual verilir. 3 gün bundan qabaq iş gördürdüm, kompresoru dəyişdim, radiatoru dedilər ehtiyac yoxdur. Sistemi yuyaq, düzələcək və yaxud da radiatoru dəyişdim, sistemi dedilər yumağa ehtiyac yoxdur. Ya onu, ya bunu mütləq şəkildə əskik olub yəni. Nədəsə kəsir var. Ondan yarımçıq iş var, yəni 100% ki var. Sadəcə qiymət baxıma görə və yaxud da ki, ustanın verdiyi məsləhətə uyğun müştəri də o işi gördürüb, onda da günah yoxdur. Nə deyibsə, onu da edib. Müştəri o ustanın, yəni o sahənin peşəsi olmadığına görə başa çıxmadır. Bəli, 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 bəli. Sadəcə müştəriyə 50 manat və yaxud da 100 manat, 200 manat qiymət endirimə elədiyinə görə müştəri də daha çox ürəklənib, deyib, hə, nə yaxşıdır, başqa yerdə falan qiymət demişdilər, sən biraz ucuz dedin, işimi başda. O kompresoru ora qoydum, sistem qaradır. Qaraltı nədən ilməli gəlir? Köhnə kompresorda sürtünmə yarandığına görə, yağsız olduğuna görə, bütün qara olan friyonu, yağı deyək, doldurub bütün sistemə. O sistemdə ön radiator var, salonun altındakı spiretel dediyimiz, kondenser var dediyimiz, küçük balaca bir radiator var, turbalar var. Şitin altındakı radiatoru dəyişmədiyimizə görə, onun kanalları böyük olduğuna görə, yumaq ehtimalı daha çox, təmizləmə ehtimalı daha çox olduğuna görə onu yuyuruq. Və şlanqların bütün içini tərtəmiz yumaq lazımdır və xüsusi maddələr var, onunla yumaq lazımdır. Bəzi şeylər var, ucuz iş görürlər, amma ki, ortada bir nəticə olmur. Kompresorun sistemində elə bir qaraltı varsa, mütləq şəkildə kompresor və radiator dəyişməlidir, mütləq şəkildə. Kimsə desə ki, radiatoru dəyişmədim, bir usta var idi, çıxartdı onu moykada yudu və yaxud da ki, içində nəsə kola tökdü, yudu, filan şeylədi. Bunun heç bir effekti olmayacaq, 3 yox, 5 dəfə də olsa kompresor dəyişiləcək yenədə. Yenədə müştəri ziyana düşür, o ustadakı bütün gün get, başqa kompresor al, gətir, aldığın xarab çıxdı, onu dəyişim. 2-ci dəfə, 3-cü dəfə, 5-ci dəfə xərc çoxalır, bir dəfə iş gördürsünlər, təmiz iş gördürsünlər. Eybi yox, bir 100-200 manat artıq pul xərcəsinlər, amma sonradan yenə də gedib 400-500-600 iki dəfə kompresora pul verməkdən daha məsləhətlidir. Radiatoru da, kompresoru da hamısının turbaların hər şeyin yulmağını tövsiyə görürsünüz və tam təmiz, təzə radiator qoymalı. Ön radiatorun dəyişilməsi və kompresorun dəyişilməsi. Kompresor dəyişsə, radiator dəyişməlidir. Mütləq şəkildə.
Başqa çıxış yolumuz yoxdur. Bax, başqa çıxış yolu yoxdur ona görə ki, radiatorun seksiyaları deyək, kanalları deyək. O qədər nazik idi ki, yəni onu hər hansı bir maddə hələ ki bu günə kimi onu çox sınaqdan keçirmişik. Köhnə radiatorlar olub əlimizin altında. Kəsmişik, baxmışıq ki, bunu 1 saat, 2 saat, 3 saat stenddə mi deyək, dərmanda mi deyək saxlasaq necə olar? Heç bir effekt vermir. Çünki çox nazik idi və əlavə də seksiyanın içində də lezva kimi sağ-sol istiqamətdə soydu alüminium materialında bir detal dəmir kimi bir şey keçirsinlər. Onu yumaq qeyri-mümkündür. Yaxşı. Siz hansı yuyucudan istifadə edirsiniz? Siz hansı yuyucudan istifadə edirsiniz? Məsəl üçün qulağımıza gəlib çatıb ki, ustaya siz deyən kimi radiator dəyiş, kompresor aldırıram, radiator dəyişmədi. Biri yuyur benzinlə, biri yuyur rasfalt ilə, biri spirt istifadə edir. Belə şeylər yəni düzdürmü yəni sistemdə istifadə eləmək? Benzinli olsun, nə misal? Bir dənə Fanta Cola qalıb, ondan da istifadə edirlər yumağa. Əlbəttə ki, olmaz. Hər bir maddənin özünün təyinatı var. Rastvaritli kraskaya qatırlar, sintetik, sellozik tərkibli. Spirt tamamilə bilinir, nə üçün istifadə olunur? Tibbi malzəmə. Tibbi, bəli. Benzin maşına tökürlər, maşın hərəkətə gedir, hərəkət edir. Yəni, bunu istifadə eləyən ustalara, nə bilim, bunlar necə, harada oxuyublar onu, harada görüblər bunu ki, bunu eləmək olar. Amma net də deyirlər, yaxşı təmizləyir. Net, onu qışda, qış mövzusu olanda inşallah gəlib danışarıq, qışda o peçlərin yuyulması prosesində. Onda netdən istifadə edirlər, deyirlər, bir dəfə sür, yaxşı olacaq. Gələndə görür ki, radiator 50 yerdən deşilib. Olur elə şeylər. Radiator yumaq üçün ümumiyyətlə evdə və ya həyatımızda orada-burada istifadə olunan spirtdir, netdir və ya kolod, belə şeylər olmaz. Hər şeyin özün bir maddəsi var, özün bir təmizləmə qaydası var. Belə şeylər düzgün deyil. Ustalar da bunu təsdiqləyir, yəni biz də məhsullar satanda tövsiyə eləyirik əlimizdən gəldiyi qədər. Amma biz bu işin satanıyıq, bu işin profesionalları ustalardır. Yəni onların tövsiyəsi ilə biz, yəni mən də olsam, siz də olsanız müştərilər də onların tövsiyəsi ilə bu işi görməliyik. Düzgünü budur. Mövsümlə əlaqədar kondisioner filtrləri satırıq və müştərilər gəldik ki, kondisioneri vururam, içəridə çox pis iyi qoxu var. Bunu da yəni günahkarı filtrdirmi, yoxsa hansı bir başqa səbəbdir, niyə yəni içəridə iyi qoxu olur deyir, filtrdə dəyişdim, amma iyi getmədi. Filtri çalışın, yəni vaxtı-vaxtında dəyişilsin. Səbəb odur ki, yəni pis qoxular, yəni necə deyim, o filtrin bəziləri var, sadə var, kömürləri var. İstər-istəməz, yəni şitin torpedanın altında korpus var. O korpusun içində bir peçin radiatoru var, bir kondisionerin radiatoru var. Ayrı-ayrı, yəni liniyaların üstündədir. Müştəri yaxınlaşır, deyir, soruşuram, yəni sual verirəm ki, filtri haçan dəyişibsən? Deyir, keçən il. Yəni, kondisioneri deyirəm, niyə keçən il? Deyir, onsuz da qışda kondisioneri mən yayda işlədim, qışda lazım olmur. Yəni, belə bir sual ortaya çıxır ki, yəni, bəs sən qışda peçi qoşmursan, eyni yəni motordur. O motorun üstündə də filtrdir. Fərqi yoxdur, yəni istər yay, istər qış, vaxtı-vaxtında dəyişilməlidir. Sadəcə iyilər, qoxular o tozun, torpağın iyisidir. Ona görə ki, yəni yenə də deyirəm, fərqi yoxdur. Yay, qış, bütün fəsillərdə o dəyişilməlidir. İçəridə spaliter, adi evin kondisionerində görsək işlədəndə şlanq çəkirlər, silif, su tökülür. Həmən söhbət, yəni korpusun içində, avtomobildə orada da gedir. Yəni o filtri vaxtı-vaxtında dəyişmək ona görə yaxşıdır ki, o zirzibi, toz, torpaq, elə olur ki, xırda yarpaq belə gedib onun dibinə düşür, başlayır zaman-zaman, illərlə ya o radiator sürüyəcək, ya da ki, o qoxu yapışır, qalır orada. Bir də görürsünüz, müştəri yaxınlaşır yanımıza, deyir bir dənə, kondisioner deyir, yaxşı soyudmur. Nə məsələdir bu? Yox, bunu qazı azdır, buna qaz vurun. Mütləq qaz vurun, bu bundan. Baxırıq ki, soyutma var. Necə lazımdır, soyudur. Filtri dəyişmir. Deyirsən ki, filtri dəyişmək lazımdır. O filtr həm salondakı küləklənmənin sürətini artırır. İyi qoxunu qoyduğu bir qırağa, o öz yerində, o var. Məsələn, fırladır 1, 2, 3, 4, 5-ci sürətlərə. Bir kimi vurur yalandan. Salonu o 20 dəqiqə, yarım saatə soyutsa böyük şeydir. Amma filtri çıxardıb təzə bir dənə filtri qoyursan, baxırsan ki, ikinci sürətə qoyanda avtomatik bütün salonu buz kimi elədir, necə lazımdır, arxaya qədər külək gəlib çıxır. Ona qədər vaxtı-vaxtında dəyişsinlər filtri. Klimatdan, ümumiyyətlə, yəni klimat sistemi soyuq, isti və ya olmadan filtrdən keçdiyinə görə, o filtr tutulanda o havanın qarşısını aldığına görə, yəni o sürət aldığına görə məcbur, o yavaşlayır.
O içəri düzgün hava ötürə bilmir. Belə bir belə fürrəm kimi bir şey. Qabağın nəsə tutur da, bəli, hava getir. Bəli. Eşad usta çox sağ olun. Fərz usta çox sağ olun. Sizə əziyyət verdik. Əziyyət, xoşdur. Bizim suallarımıza cavab verdiniz. Bugünkü sponsorumuz Mobil Yağları idi. Sizə mobil yağlarında daha ətraflı məlumat verdik. Kondisioner mövzunun ən böyük problemi idi. Ustalarımız çox sağ olsun. Bizə dəvət elədik, suallarımız cavab verdilər. Kondisioner problemini də həll elədik. İzlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirik. Nə suallarınız olsa yorumlara bildirin. Biz də başqa ustalarla başqa mövzular haqqında sizə videolar çəkəcəyik.